ilk dəfədir ki, Olimpiya Rəkatı layihəsində handbol idman növü əlavə olub. Şəxsən mənim nəticələrimə görə çox qəşəng yalındı. Mən heç gözləmirdim ki, belə ola bilər. Riski Sabunçu rayonunda 48 orta təhsil məktəbi var. Bu gün bu handbol yarışında 29 məktəb iştirak edir. Bu gözəl nəticədir. Çoxdan da bu handbol idman növü növü kimi proqramdan çıxarılmışdı. Biz bundan yəni zəif bir münasibət gözləyirdik. Amma hal-hazırkidir ki, vəziyyətə görə həm uşaqların, həm müəllimlərin olduqca artıq həvəslə, artıq səylə bu yarışlara yanaşırlar, münasibəti var. Gənclər İdman Nazirliyi, Təhsil Nazirliyi, Coca-Cola və Olimpiya Komitəsinin təşkilatçılığı ilə keçirilən handbol yarışına yüksək səviyyədə olduğuna görə bütün təşkilatçılara, keçirilən təşkilat komandalara, rəhbərliyə edən təşkilatçı komandalara təşəkkür edirəm. Əzimkar qələbəmizə görə də məktəbimizin uşaqlarına can sağlığı, inşallah Bakı mərhələsində uğurlar arzulayıram. Bir ay ərzində biz bu yarışlara hazırlaşdıq və yarışlar çox çətin oldu. Finalda da çətinliklə qazandıq və biz hazır idik də belə qələbə, Sabunçu üzrə birinci. İnşallah Bakı birinciliyində də qələbə qazanarıq.